qanunsuz sərnişin daşıma ilə məşğul olan sürücülərə qarşı tədbirlər isə davam edir. Bu dəfə Bakı-Sumqayıt marşrutu ilə işləyən sürücülər cərimələnib. Reyddə əməkdaşımız Vəfa Təyyar qızı da iştirak edib. Sən niyə dirəmirsən mənə? Mən nə meydançasına gedirəm axı. Mərazı niyə dirəmirsən? Sən tanımırsan. Nə mərazı dirəmirsən? Deyirsən, deyirsən, mən düş qurşağı da. Zəhmət olsun. Qaç, nə düş qurşağı? Mən nənə ilə danışmam. Nəqliyyat müfəttişi və bu sürücü arasında yaşanan mübahisəyə səbəb qanunsuz idarə etdiyi avtobusdan düşmək istəməməsidir. Bakı-Sumqayıt istiqamətində heç bir lisensiya almadan sürücülük vəsiqəsiz sərnişin daşıma ilə məşğul olan bu şəxs nə Nəqliyyat Nazirliyinin, nə də Dövlət Yol Polisi İdarəsinin əməkdaşlarına tabe oldu. Əksinə, onlarla sözün əsl mənasını sözgüləşdirərək bölməyə aparıldı. Azərbaycan Neft Akademiyası Texniki Universitetin tələbələrini qanunsuz idarə etdiyi avtobusu Sumqayıtdan Bakıya çatdırmaq istəyən bu sürücünün istəyi isə ürəyində qaldı. Çünki sürücünün müvafiq sənədləri yox idi. Güvəndiyi yer isə deyəsən var idi. Çünki polisin əmrinə tabi olmayıb, ancaq mobil telefonla danışırdı. Vatandaş sürücü, telefonu qoy yerə, sənədləri təqdim elə. Nəqliyyat Nazirliyi və Dövlət Yol Polisi əməkdaşları daha bir bu cür qanunsuz sürücülük fəaliyyəti göstərən şəxsi saxladılar. O isə digərlərindən fərqli olaraq əmrə tabi olub, bir də bu cür səhvə yol verməyəcəyini bildirdi. Nə sənədləriniz var sözü? Sənəd tanımsan da cavtadır. Sizdə sənəd yoxdur heç bir sənəd? Sənəd tanımsan da. Və sormusə pravaz var? Hamısı var, pravaz var. Pravaz siz doğru musun? Vətəndaş. Sizə də hələ nə xəbərdar var? Başıqsan ya. Vəskat verə şeylər var. Sürücülük vəsiqəsi, lisensiyası qaydasında olmayan daha bir avtobus saxlanılsa da, sürücü sərnişinlə dolu avtobusun açarında götürüb ərazidən uzaqlaşdı. Sərnişinlər isə Nəqliyyat Nazirliyinin əməkdaşları tərəfindən avtobusdan çıxarıldı. Elə bu məqam da müfəttişlə sərnişin arasında mübahisəyə səbəb oldu. Mən məzlum, qeyri-qanlı işləyir. O, qeyri-qanlı işləyir. Nə sənəd var, heç nə yox. Mən məzlum, bu qeyri-qanlı işləyir. Qardaş, bunun nə pravası var, nə tepaport var, nə qabiyyət var. Sən təhlükəsizliyi təmin edirik. Bəzi sürücülər isə nazirlik əməkdaşlarına nəqliyyat vasitəsinin açarını təqdim etmədiyindən avtobus çox çətinliklə də olsa evakuatorla ərazidən uzaqlaşdırıldı. Nəqliyyat Nazirliyinin Sumqayıt Regional Şöbəsinin rəis müavini Ramin Sadıqov bu cür sürücülərə qarşı reydlərin mütəmadi keçiriləcəyini bildirdi. Onlara 2 aydır artıq biz başlamışıq reydlər keçirməyə. Artıq 80-dən çox maşına inzibati xətalar məcəlləsinin 154.1 maddəsi ilə 100 manat dəyərində cərimələniblər hər biri. Yol patrul xidmətinin inspektoru Qadir Cəbiyev isə əmrə tabi olmayanlar haqqında protokolların tərtib olunacağını bildirdi. Bəziləri sənə təqdim etmədi, müqavimət göstərdi. Həmin sürücülər əməkdaşlar tərəfindən aidiyyəti üzrə polis bölmələrinə təmin olunurlar. Orada izahatlar alınacaq, yəqin ki, inzibati qaydada tədbirlər görüləcəkdir. Reydlərin ayın sonuna dək davam edəcəyi bildirilir.